Bugünler ayın 11'i, seher seher bulvardayım. Bulvarın kenarında gayri adi bir şey, Xəzər dənizindən belə bir dəhşətli bir şey çıxıbdı. Qoyublar sahilə, bilmirəm necə çıxıb. Çox dəhşətli bir görüntüdür bu. Bugün səhər saatlarında Xəzərin sahilində balinaya bənzər canlının tapılması ilə bağlı iddialar yayılıb. Sosial şəbəkələrdə sürətlə yayılan qeyri-dəqiq məlumatlarda onun kaşalot olması bildirilib. Amma sözü gedən nəhəng növün Xəzərin Bakı sahilində tapılması real görünmür. Bu sadəcə olaraq COP29-un açılış günündə həyata keçirilən bir layihədir. Məsələ ilə bağlı hələ ki rəsmi məlumat verilməsə də, bununla sualtı aləmin problemlərinə, nəsli kəsilməkdə olan balıq növlərinə diqqət çəkildiyini demək. Ona görə də bu günlər çıxartdılar ki, arxayın olun, rahat olun. Yəni turistlərimiz görməsin ki, burada hal-hazırda mütəxəssislərimiz də qaçdı getdi. Niyə getdi bilmirəm. Qarşı aydınlaşdıranlar. Bəli, bəli. Mən ilk dəfə gələndə ona sual verdim ki, onun dişinin birini çıxardım, biz baxaq görək ondan qan gəlir ya yox. Dedi, bəli, çıxartmışıq, amma qan gəlib. Dedim, qanını görək baxalım da. Çünki mən buradan baxdım ki, gündə qeyd eləyək ki, sözü gedən layihə iqlim dəyişikliklərinə diqqət çəkmək üçün Kapitan Boomer əsəridir. Bu maket dünyanın bir çox şəhərlərində zaman-zaman sərgilənir. 11-ci ay 2024-cü il Ərazi Bayraq Meydanı. Qarajda olan balina maketi. Tıra işlənərək köhnə bulvar arasına aparılır. Təşəkkür edirəm sizə. Özü ölməyib, ay təzə gələnlər, təzə gələn izləyicilərimiz, təzə qoşulanlarımız. Dünənləri göstərildi ki, dənizdə belə bir dənə balina var. Eləməyin də bu turbanı. Mən eləmirəm. Ey, turbanı eləməyin. Hə. Və ona görə də hər kəsə maraq gəlsin deyə bunu çıxartdılar bir maket variantında qoydular.